Ermənistan baş naziri Nikol Paşinyan Moskvaya son səfəri çərçivəsində Lotte otelində qonaq olub. Paşinyan hətta TikTok səhifəsində otel işçilərinin ona necə sürpriz etdiyini göstərən video yaydı. Global Infos xəbər verir ki, bu barədə Ermənistan mətbuatı yazıb. Euromedia 24-ün iddiasına görə Rusiyaya fövqəladə və səlahiyyətli səfir təyin edilən Gurgen Arsenyan həmin oteldə Ermənistanın müstəqillik gününə həsr olunmuş tədbir planlaşdırıb. Təbii ki, səfirin belə bir tədbir təşkil etməsində qəribə heç nə yoxdur. Qəribəsi odur ki, tədbir oktyabrın 18-də təşkil olunur və həmin gün Azərbaycanın müstəqillik günüdür. Əslində belə çıxır ki, Gurgen Arsenyan 18 oktyabrda Azərbaycanın müstəqillik gününü qeyd edir. İndi sual yaranır, bu təsadüfdür, yoxsa konspirativ tənzimləmə deyə erməni mediası bildirib. Statın sonu, mətni səsləndirdi Zahira Akif qızı. Əziz izləyicilər, xəbərlərdən məlumat almaq üçün kanalımıza abunə ola bilərsiniz.